Milli Elmlər Akademiyası Molekulyar Biologiya və Biotexnologiyalar İnstitutunda Biologiya və Tibb Elmləri bölməsinin ümumi yığıncağı keçirilib. Tədbirdə bölmənin akademik katibi, akademik Əhliman Əmiraslanov, bölmə və büro üzvləri, akademiyanın professorları, bölməyə daxil olan elmi müəssisələrin rəhbərləri və aidiyyatı məsələlər üzrə dəvət olunmuş şəxslər iştirak ediblər. İclasa giriş sözü ilə açan akademik Əhliman Əmiraslanov iclasda Milli Elmlər Akademiyasının akademik Abdulla Qarayev adına Fiziologiya İnstitutu və Mərkəzi Nəbatat Bağının direktor vəzifəsinə seçkilərin keçiriləcəyini söyləyib. Alim Azərbaycan Milli Elmlər Akademiyasının xəbərləri, Biologiya və Tibb Elmləri seriyası jurnalının, eləcə də bölmənin digər dövrü nəşrlərinin mühüm elmi tədqiqat nəticələrinin ictimaiyyətə çatdırılması və elmin təbliği baxımından əhəmiyyətindən danışıb, həmin nəşrlərin təkmilləşdirilməsi istiqamətində həyata keçiriləcək tədbirlərdən söz açıb. İclasda Azərbaycan Milli Elmlər Akademiyasının xəbərləri, Biologiya və Tibb Elmləri seriyası jurnalının növbəti nömrədən başlayaraq Həyat Elmləri və Biotəbabət adlandırılması qərarı alınıb. Tədbirdə yüksək ixtisaslı elmi kadr hazırlığında tanınmış xarici elmi mərkəzlərin təcrübəsindən geniş istifadə olunmasının məqsədə uyğunluğu nəzərə alınaraq Genetik Ehtiyatlar İnstitutunun laboratoriya müdürü, tibb üzrə fəlsəfə doktoru Allahverdi Şahveranovun Almaniyaya, İnstitutun elmi işçisi və doktorantı Nigar Kərimovanın Türkiyəyə və Botanika İnstitutunun doktorantı Aynurə Cəfərovanın Almaniyaya ezam olunmaları barədə qərarlar qəbul edilib. Gündəlikdə yer alan növbəti məsələ Genetik Ehtiyatlar İnstitutunun Qarabağ Elmi Tədqiqat Bazasının direktoru Həmid Mehdiyevin bölmənin fəxri fərmanı ilə tərtif edilməsi olub. Həmçinin Molekulyar Biologiya və Biotexnologiyalar İnstitutunun əməkdaşları müvafiq vəzifələrə təsdiqləniblər. Sonda Akademiyanın Fiziologiya İnstitutu və Mərkəzi Nəbatat Bağının direktoru vəzifələrinə seçkilər keçirilib. Biologiya elmləri doktoru professor Ulduz Həşimova Fiziologiya İnstitutunun, Biologiya elmləri doktoru dosent Vahid Fərzəliyev isə Mərkəzi Nəbatat Bağının direktor vəzifələrinə seçiliblər. Seçkilərin nəticələrinin təsdiq edilməsi üçün Akademiyanın rəyasət heyətinə təqdim olunması qərarı alınıb. Nərmin Abbaszadə, Hüseyn Bayramov, Vaqif Abzadə, Elm TV.